Tısbağa və Dovşan. Biri vardı, biri yoxdu. Bir loğa dovşan vardı. Bu dovşan hamıdan bərk qaçmasına görə fəxr edir. Tısbağanısa ləng olmasına görə lağa qoyurdu. Bir gün dovşanın bu hərəkətindən qəzəblənən tısbağa ona dedi: "Nə özünü öyürsən? Onsuz da hamı bilir ki, sən bərk qaçırsan. Səni də udmaq olar." "Yarışda uduzmaq? Kim məni uda bilər? Məni udan tapılmaz. Mən çox bərk qaçıram. İstəyirsən yarışaq." Dovşanın loğalığından təngə gələn tısbağa onunla yarışmağa razı oldu. Onların qaçacaqları məsafəni təyin etdilər. Səhər tezdən hamı yarış meydanına gəldi. Dovşan yuxulu halda əsniyə-əsniyə, tısbağa da ayağını sürüyə-sürüyə gəlib çıxdı. Tısbağanın ləng olmasını görən dovşan ayaqüstü biraz mürgüləmək istədi. Dedi ki: "Sən get, mən biraz yatım, sonra gəlib sənə çataram." Dovşan yatdı. Biraz keçdi, oyanıb yuxulu gözləri ilə tısbağanı axtardı. Tısbağa çox az məsafə qət etmişdi. İşi belə görən dovşan rahat nəfəs alıb fikirləşdi ki, elə səhər yeməyində yesin. Yaxınlıqdakı tarlaya kələm yeməyə getdi. Ağır yemək, isti günəş dovşana yuxu gətirdi. O, bir az da yatdı. Öz qələbəsini düşünərək, gülə-gülə yuxuya gedib xoruldamağa başladı. Sübh tezdən qələbəyə doğru hərəkət edən tısbağanın son nöqtəyə çatmasına az qalmışdı. Bu vaxt dovşan birdən yuxudan oyandı. O, tısbağanın son nöqtəyə çatdığını görcək, irəli atıldı. Çətin nəfəs ala-ala qaçmağa başladı. Dovşan az qala ona çatmışdı ki, tısbağanın onu gözlədiyini gördü. Dovşan ona baxıb gülən tısbağanın qarşısında halsız vəziyyətdə yerə yıxıldı. Odur ki, belə bir deyim var: asta get, usta get. Göydən üç alma düşdü. Biri mənim, biri sənin, biri nağıla qulaq asanların.